Kürdəmirdə 7 məktəbdə şagirdlər arasında qızılca yayılıb, 9 nəfər xəstəxanaya yerləşdirilib. Bu barədə Mərkəzi Aran Regional Təhsil İdarəsi məlumat yayıb və bildirilib ki, qızılca xəstəliyi ilə bağlı yoluxma halı rayonun bir nömrəli Atakişili, Sorsor, Pirili, Ərəb Qubalı, Şilyan və Qarasaqqal kənd tam orta məktəblərinin şagirdləri arasında aşkarlanıb. Hazırda kəskin yoluxma faktı olmadığı üçün həmin ümumtəhsil müəssisələrinin bağlanılması ilə bağlı qərar qəbul edilməyib.